Uzun zamandır efirlərdə görünməyən İsrail Məmmədov kameramıza tuş gəldi. Müğənninin ürəyi yaman doluydu. İnanma eşki yalandı, aşıq o da yanandı. Hər kim aşıq ola bu dünyada vay, onun evi talandı. İnanma eşki yalandı, aşıq o da yanandı. Hər kim aşıq ola bu dünyada vay, onun evi talandı. Uzun zamandı efirlərdən kənar düşən müğənni İsrail Məmmədov ürəyini Starlife-a boşaltdı. Ümumiyyətlə, tamaşaçıların çoxu mənə həm telefon zəng yazırlar deyirlər, həm mənim internetdən mənlə əlaqə saxlayırlar. Niyə çıxmırsınız? Mən özümü qalmışam onlara nə deyim? Mən niyə çıxmıram? Niyə, İsrail müəllim? Mən elə bir səviyyədə müğənniyəm ki, mən gedib indi heç bir telekanal deyə bilmərəm ki, mən niyə çıxartmışsınız? Xatirəm, xatirəm, sən gülüm ol, xatirəm. Eşkinin xəstəsiyəm, sevgilim ol, xatirəm. Xatirəm, xatirəm, sən gülüm ol, xatirəm. Eşkinin xəstəsiyəm, sevgilim ol, xatirəm. Əvvəllər bir dövlət televiziyamız var idi. Tez-tez efirdə görünüb, tamaşaçılarınızı intizarda qoymurdunuz. Bugün telekanallarımız çoxdur. Amma... Əvvəllər bir ASTV televiziyamız vardı. Demək olar ki, mən hər həftə çıxırdım. Mənim orada solo konsertim də olur. İndi şükür Allah siz dediyiniz kimi telekanallar çoxalıb. Amma bir o qədər də, yəni belə deyək ki, dəvət... etmirlər, dəvət etsilə böyük məmləklər. Gül kimi solmasın daha, gözləri bulu təy dolmasın daha. Zivərlər gül kimi solmasın daha, gözləri bulu təy dolmasın daha. Mən çox Rusiya dəvət alıram. Demək olar ki, Rusiya çox dəvət alıram. Həm konsertdə dəvət alıram, həm toylara dəvət alıram. Elə aprel ayında mən İrkut şəhərində oldum. Orada həm toya dəvət olundu, həm də ki, İrkut şəhərində Azərbaycan böyük Azərbaycan Kongresi var. Bir 30 mindən çox da Azərbaycanlı var. Və onların xahişində mən onlar üçün iki konsert, iki ayrı-ayrı şəhərdə konsert verdim. İnanma eşki yalandı, aşıq o da yanandı. Hər kim aşıq ola bu dünyada vay, onun evi talandı. Deyilənə görə bölgədə yaşayırsınız. Efirdən kənar düşməyiniz bununla bağlı ola bilər. Mən bölgədə yaşamıram. Mən bölgədənəm. Yox, bir ara yaşam. Mən 18 ildir Bakıda yaşayıram. Bəs onda niyə belə deyirlər? Bilmirəm, indi kimsə məni çox rayonda çox görürlər deyənə. Toylarda çox görürlər deyir. Məsəl üçün fikirləşirlər ki, yaxşı bu İsrail Bakıda yaşayırsa hər gün burada toylardır. Onunla əlaqədardır. Görürlər, məsələn, mən rayonlarda görürlər. Deyirlər ki, aha, deməli İsrail rayonda yaşayır. Da rayonda yaşamasa hər gün burada toyda olmaz. Yanlar ara vurdu, əşrət məni yordu. Hər gəlir keçənlər, deyilim səni sordu. İndi hansı işlərlə məşğulsuz? İndi mən fikrim var, klip də çəkdi. Ola bilir, indi vaxt gəlib, mənə düşünürəm ki, ehtiyac var. İsrail bəy, efirdə görünməməyinizə görə televiziyaları qınayırsınız. Amma efirdə yeni layihələr istəyir. Bəlkə tənbəlləşmisiniz? Yəni, layihə deyəndə, indiki maşallah birini dindirəndə bir klip çəkir, ona layihə deyir. Bir mahnı yazır, layihə deyir. Amma mənim də əlbəttə, mənim hər il özüm, mən təzə mahnı yazıram. Təzə mahnı olmasa, mən elə bil ki, nə isə itirmiş oluram. Elə bilirəm ki, nə isə yoxdur. Həmişə mən təzə mahnı, hər il, ildən ilə təzə mahnıları yazıram, oxuyuram. Deməli, qarşıda yeni işlər var, amma bu işləri həyata keçirmək üçün sizə peşəkar prodüser də lazımdır. Niyə köməkçiniz yoxdur? Nə bilim, onlar da ki, müəyyən qədər qanaraj istəyirəm. Deməli, simicliyi eləyirsiniz. Eləmək olar, bir düşünmək lazımdır. İsrail Məmmədovdan da bu qədər sənətçimizin yeni və... xoş xəbərlərini gözləyək. Gecələr şirin, xəyal gecələr, nədir qoynunu qaçıb.